Hər vaxtınız xeyir olsun. Had TV kanalının bu vaxt həyat verilişi. Hər zaman olduğu kimi bu gün də sizin evinizin qonağı də və mən Zeynəb Nağıyeva ilə təqdimatında baxırsınız əziz izləyicilərimiz. Və bu gün də biz çalışacağıq ki, kollektivimizlə birlikdə ə, bugünkü verilişimizdə sizə ə, xoş əhval-ruhiyyə bəxş eləsin və həmçinin səmərəli bir veriliş olsun inşallah. Biz bu günləri keçən verilişimizdə daha doğrusu ə, nədən danışmışdıq? Biz ə, ümumiyyətlə insanlarda bad gümanlıq, suizən, qısqançlıq yaratmamaq üçün nə etmək lazımdır? Bu haqqında danışırdıq, təbii ki, ailə daxilində. Yəni bu mövzu haqqında ətrafında danışırdıq və ilahiçi qonağımızla birlikdə çalışacağıq ki, bu gün də bu mövzuna inşallah davam eləyək. Bugünkü verilişimizin də qonağı, daimi qonağımız, ekspert Nağıyeva Kovsar xanımdır. Salam Kovsar xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Xoş gördük. Və mən artıq təqdim elədim mövzumu. Davam eləyək inşallah bu mövzu ətrafında danışaq. Bəli. Bismillahir-Rahmanir-Rahim və binəstanəyin ilk növbədə dəyərli tamaşaçıları salamlayıram və qeyd etmək istəyirəm ki, məs bu üsullar ki, biz qeyd edirik, nə edək ki, məsələn, qəbəd gümanlıq yaranmasın. Yəni gözə sadə görsənsə, sadə hiss olunsa da, həqiqətdə Bu məs davranış məharətlərinə, rabitə qurmaq məharətlərinə Hı -hı. aiddir ki, bu özü həqiqətən də indiki zamanda və dövrdə çox əhəmilidir. İnsanlarla münasibət qurmağın yollarını bilən, hansı belə deyək ki, hadisələrdə nə cür davranmağın Hı -hı. lazım olduğunu bilən şəxslər həmişə daha müvəffəq olurlar, ailə daxilində də, cəmiyyətdə də bəzən məsələn insanlar kənardan baxırlar bir şəxsə, onun rəftarlarına baxırlar. Belə ölçülər ki, sanki bu şəxs daha imanlıdır. Ona görə bu öhdəsindən gələ bilər hər şeyin. Amma bunun deyərdim ki, imanla yox, daha çox məharətlə əlaqəsi var. Yəni ola bilsin ki, biz cəmiyyətdə elə bir şəxsi görək ki, həqiqətən çox imanlı bir şəxsdir. Allaha inanclıdır, təqvalıdır, özünü gözləyəndir. Amma düştdüyü bəzi hallarda bilmir hansı cür rəftar etmək lazımdır. Necə bu vəziyyətdən çıxmaq lazımdır? Necə davranmaq lazımdır ki, başından bu hansısa bir bəlalər keçsin, hansı rəftarlar körlanmış münasibətlər düzəlsin, məsələn ə yəni, yenə o üzrəndə cəmiyyətə bir tək imana dəvət, təqvaya dəvət yox, onun yanında istifadə qaydalarını vermək lazımdır ki, hansı sözləri harda istifadə etmək lazımdır, hansı rəftarları etmək olar, hansı rəftarları etmək olmaz baxmayaraq ki, Zeynəb xanım səmimi münasibətimiz var, hətta ailəmizdə bu odməy deyildir ki, insan hər bir şeyi danışmalıdır, danışa bilər, icazəlidir. Mütləq bu nöqtələri nəzərə almaq lazımdır. Və biz ötən dəfə bədgümanlıq, ailə daxilində bədgümanlıq yaranmasın deyə hansı nöqtələri reyt etməliyik, bir nöqtəni qeyd etmişdik, amma istirəm ki bu proqramda yəni başdan qeyd edim ki, izə qısa da olsa, məsələn, keçmişdə başınıza gələn hər hansı bir hadisələr ki, sizi yalançı durumuna salıb, bu cür xatirələri qarşı tərəfə danışmayın yəni onun etimadının zəmanmasına səbəb ola bilər, sui-zənnlərin yaranmasına səbəb ola bilər. Məsələn, illər öncə, çox illər öncə hansısa bir hadisə baş verib, sizə yalan töhməti vurulubdu və siz qarşı tərəfə bunu danışmaqla sanki onda bir təfəkkür və fikir yaradırsınız ki, deməli nəsə olub ki, sənə yalançı töhməti vurulub. Sui-zənn yarada bilər, sui-zənn və bədgümanlıq yarada bilər. Bu kimi sözləri lazım deyil danışmaq. Ehtiyac duyulmur deyə danışmaq lazım deyil. İkincisi budur ki, çox ə, əsaslı qaydalardan biri və İslamın çox təəkid etdiyi bir məsələ budur ki, ailədə sadiq olun. Yəni ə, çalışın ki, ümumiyyətlə sədaqətli rəftar edin. Ə, gizlət gizlin işlər, gizlədilməsi nöqtələri olmasın həyatınızda. Unutmayın ki, hər şey keç tez üzə çıxır. Yəni Hər hansı bir şey baş veribsə, bunu məsələn gizlətməyin anlamı yoxdur. Hı. Danışmaq lazımdır. Çünki keçmiş yox. Məsələn, bu gün artıq sən ailə daxilindəsən və evli bir şəxsənsən, evli bir şəxsənsə qarşı tərəfün qorumalısan. Hı -hı. Qorumaq üçün də sadaqətli olmaq lazımdır, düzgün olmaq lazımdır ə əgər insanın həyatında çox gizli və qapalılıq olarsa, qaranlıq nöqtələr olarsa, günahı olmadığı sürətdə belə günahkar qisminə düşə bilər. Qarşı tərəfə də günaha sala bilər. Və ə, digər nöqtə bundan ibarətdir ki, qeyri-zəruri münasibətlərinizi məhdud edin. Hansı ki, o qeyri-zəruri münasibətlər sizin yoldaşınızda, yəni qarşı tərəfdə suizənlər yarada bilər, pis düşüncələr yarada bilər. Məsələn, elə şəxslər var ki, o şəxslərlə oturub durmaq yaxşı deyil və zəruri deyil. Məsələn, boş vaxtları o şəxslərlə keçirməyələ doldursun insan. Gərək bu nöqtələrə diqqət yetirilsin. Qeyri-zəruri münasibətlər qurulmasın. Hansı ki, qarşı tərəfə əziyyət verə bilər bu. Bu nöqtələrə diqqət yetirmək lazımdır. 4-cü buduk ki, sizə bu şeylər ki, məsələn, söz verirsiniz qarşı tərəfə, çalışın ki, o sözlərə əməl edin. Sizə etimad yaransın deyə həmin o sözlərə, verdiyiniz sözlərə əməl edin. İstər ailədə olsun, istər uşağa qarşı olsun, istər valideynə qarşı olsun. Əgər istəyirsinizsə sizə nisbətdə etimad yaransın və etibar yaransın, verdiyiniz sözlərə əməl edin, ya da söz verməyin söz verəndə insan artıq elə bil ki, kiməsə məsuliyyət götürür boynuna, kiminsə elə bil məsuliyyətinə daxil olur. Və hətta bu barədə insan sözü danışdığı zaman hədislərdə də var ki, nə qədər ki insan bir sözü deməyib, qarşı tərəfə verməyib, artıq azad insandır. Əgər qarşı tərəfə söz veribsə, vədə veribsə, artıq onun qulu hesab olunur, yəni ta ki onu icra etsin. Əgər söz verirsizsə mütləq buna əməl edin ki, söz öz didiyi sözə əməl etmək ailə daxilində etimad yaradır. Digər nöqtə bundan ibarətdir ki, ehtiram edin qarşı tərəfə. Ehtiram elə bir gözəl hiss və münasibətdir ki, Həqiqətən də hörmət etmək, qarşı tərəfə hörmətlə yanaşmaq, bu danışıqda da, rəftarda da özünü biruzə verməlidir. Qarşı tərəfə dəyər vermək, ehtiram etmək həqiqətən də insanlarda etimad yaradır. Məsələn, müxtəlif nümunələr ola bilər. İnsanların öz ağlına gələn nümunələr də ola bilər ehtiramla yanaşmaq hər hansı halda olursan ol, hətta qəzəbli olanda belə ehtiramla danışmaq və ehtiramla davranmaq, hətta məsələn yol gedəndə belə insanın öz xanımına məsələn yol verməsi, onu məsələn düşünməsi, ehtiramlı rəftar etməsi qarşı tərəfdə hədsiz dərəcədə ehtiram yaradır. Hətta bu e elə hətta bir eht etibar yaradır ki insanda, etimad və etibar yaradır ki, hətta kim gəlsə o xanımın həyat yoldaşına töhmət vurmaq istəsə, xanım özündən bir xeyir onu müdafiə edəcəyi, heç vaxt inanmayacaq ki, onun həyat yoldaşından belə bir məsələn xoşa gəlməz bir şey baş veribdi. Bu səbəbdən də bu önəmli bir nöqtədir. Digər nöqtə budur ki, həssədcə insanlardan uzaq olun. Onlar mənfi təsirlər qoya bilər. Məsələn, xanımın ailəsində Ola bilər ki, hansısa bir rəfiqəsində, hansısa bir qohumunda həssəd var, paxıllıq hissi var. Və yaxud bəy tərəfdən paxıllıq hissi ola bilər ki, onun yaxın insanlarında paxıllıq hissi ola bilər. Paxıllıq hissi olan insanlar çox qorxulu insanlardır. Həssəd hissi olan insanlar çox qorxulu insanlardır ki, onlar qarşı tərəfi ancaq yandırmağa çalışırlar çünki içindəki o həssəti icra edən şəxslərdən gedir söhbət. Həssəd və paxılluq elə bir şeydir ki, insan hər bir insanın daxilində bu başqaldıra bilər. Lakin onu idarə edən, içində boğan şəxslər var, amma onu bir üzə verən Bəli, bir üzə verən şəxslər var. Yəni ola bilsin ki, bizim ailəmizə Həssəd hissə olan hər hansı bir xanım gəlib elə bir şey danışa bilər ki, şübhələr yarada bilər bizdə, həyat yoldaşımıza qarşı bəd-gümanlıq, sui-zən yarada bilər. Məsələn, görməyib bəlkə də həyat yoldaşımı hardasə, amma gəlib deyə bilər ki, mən səni həyat yoldaşı u falan yerdə gördüm. Hansı ki, mənim xəbərim yox idi bu şeydən. Hətta bu halları yaşasaq belə gərək bəd-gümanlıq və sui-zəndən o qədər qaçax ki, bunu 70 yaxşı yerə yozmağı bacarax bu fikirlə də yaşamaq həqiqətən də çox çətin olar bə ə, xanımlara əsasən Bəli. də ki, insanın necə deyirlər, içinə qurt düşsə və salam Bəli. tamam bu ə, bu düşüncə ilə yaşamaq həqiqətən də çox çətin olacaq. Mütləq bu ə, xanım və yaxud da bəy bunu hardasa bir sözə verəcəyəməs ona görə də ki biz ə, bəzi ə, digər mövzularda danışmışdıq ki harda olsaz məsələn biraz yubansaz belə tez zəng vurub yoldaşınıza xəbər verin, xəbərdar edin. Gününüz barəsində çalışım danışasız həyat yoldaşınızla ki bilsin hansı işlərlə məşğul olubdu. Ə, i̇nsanın özünü müəmmalı aparması ə onun həyatındakı məsələn müəmmalı davranışlar bəlkə də heç bir şey yoxdur. Amma müəmmalı davranışlar ə, özünü qeyri-adi aparması səbəb ola bilər ki, qarşı tərəfdə suizən yaransın. Bəli. Ona görə həmişə insan gələ öz rəftarlarını aydın və sadiq şəkildə icra etsin, yerinə yetirsin ki, qarşı tərəfdə də bu kimi şeylər, fikirlər, düşüncələr yaranmasın. yaranmasın və həsədçi insanlardan gedirdi söhbət ki, cəmiyyətimizdə demək olar ki, bu həqiqətən də böyük bir ə, bəladır, insanların içində böyük bir xəstəlikdir və bəzən bu sağalmaz bir xəstəlik həddinə gəlib çıxır. Vaxtında insan bunun qarşısını almasa, bu sağalmaz bir xəstəliyə çevrilir. Həsədçi insanlar daim insanların rabitələrini ə, qırmağa, Rabitələrinə zərər yetirməyə çalışırlar çünki onlar sevinə bilmir kiminsə yaxşılığına, Aynen, yaxşı gününə. Bəli, kiminsə yaxşı münasibətinə, yaxşı danışığını sevinə bilmirlər. Bu ailə daxilində də ola bilər. Ailə daxilində də bu kimi şeylər daha çox, yəni diqqət yetirilməlidir. Əgər mənim ətrafımda həsədçi bir insan varsa ki, daim mənim ailəmə xətar yetirməyə çalışır, mən görəy onu öz özümdən uzaq tutum. Mənim düşüncələmə təsir qoya bilər. Və bəydə həmçinin, ola bilsin ki, kiminsə ailəsində namüvəffəq bir ailə həyatı var, sənin həyatını yaxşı görür özündən. Həmişə həsədin baş qaldırma səbəbi bu olur ki, o şəxs ki, bizə həsəd bəsləyir, həsədinin səbəbi bu olur, zərər verməyinin səbəbi olur ki, onda sizi özündən daha yaxşı bilir. Yəni sizin həyatınızı, sizin rəftarlarınızı özündən özünkündən daha mükəmməl görür o ona görə də çalışır ki, zərər yetirsin. Və həsəd, həsəd belə bir şeydir ki, bir tək bunu düşünmür ki, niyə onda bu şey var? İstəyir onu dağıtsın ki, onda olmasın. Yəni bu çox qorxulu bir hissdir. Belə bir insanları insan öz həyatından uzaq tutmalıdır ki, ailədə bəd gümanlıq yaratmasınlar. İnşallah Kosə xanım fasilə ayrılıq, inşallah davam edəyərik bizə. Buyurunsa. Əziz izləyicilərim, qısa bir fasilədən sonra, qısa bir aradan sonra studiyamıza qayıdacağıq. Bizdən ayrılmayın. Bəli, əziz izləyicilərimiz, proqramımız davam edir. Kosə xanım həyat yoldaşı ilə səmimi rabitə, söhbət qurmağın texnologiyaları haqqında istifadəim danışasız. Bəli biz ə, qeyd edirdik ki, fasilədən öncə qısqancılıq barədəki, bədgümanlıq və suizənlik ə, nə edək ki, yaranmasın bizim ailəmizdə. Bunun yollarından biri də məhz budur ki, Zeynəb xanım ə, son nöqtələrdən biri, hətta budur ki, insan öz ə, ailə daxilində öz münasibətlərini çox səmimi etsin. Yəni səmimi bir rabitəsi olsun, mehribançılığı olsun. Bir-birinə güvən hissi bu zaman daha çox artır insanlarda ə məsələlər həmişə qaranlıq qalandı, aydınlıq gəlməyəndə məsələlərə sui-zənnlər baş qaldırır və ə, çox zamanda danışmaqdan qaçırlar. Çünki danışmağın üsullarını bilmirlər ki, necə etsinlər ki, danışsınlar, necə rabitə qursunlar ki, bu ə, aradan bu soyuqluq qalxsın, bu bəd gümanlıq, pis fikirlər qalxsın. Ümumiyyətlə bir ayəyə də işarə etmək istəyirəm ki, son olaraq daha sonra həmin o dediyiniz nöqtələrə toxunaq ki, necə bu məharəti əldə edək ki, söhbət qurmağı bacaraq, rabitə qurmağı bacaraq həyat yoldaşımızla Əhsab surəsi ayə 58-də qeyd olunur ki, o kəslər ki, iman əhli olan qadın və kişilərə günahsız yerə əziyyət edərlər. Məsələn, töhmət vururlar. Təqribi, yəni mənanı çatdırıram, əziyyət edərlər, töhmət vururlar. Bu şəxslər böyük günahı üzərlərinə götürmüş olarlar, çeynlərinə almış olarlar. Yəni bu kimi şeylər, böyük günahlardır, bəd-gümanlıq və töhmət vurmaq. Çox vaxt ə, diqqət yetirirsiniz Zeynəb xanım, cəmiyyətdə qısqancılıq sadəcə içəridə qalmır. Yəni bu dildə də pis sözlərə gətirib çıxarır, davadalas və münaqişələrə gətirib çıxarır. Yaxşı, bəs nə edək? Səmimi münasibətimiz olsun. Səmimi münasibət üçün Allah Tala bizə dil kimi bir nemət verib ki, biz bundan ə, gözəl şəkildə istifadə edə bilərik. Ə, bəzən xanımlar Arada hansı bir söz-söhbət olanda bacarmırlar, yəni münasibət qurmağı bacarmırlar. Sındıra bilmirlər özlərini, addım atmağı bacarmırlar. Və bəylər də həmçinin hərək çəkilir bir guşəyə, bir gün, iki gün, üç gün artıq evdə soyuqluq bərqərar olur. Soyuqluq baş verir. Bunun çündə insan daim öz həyat yoldaşı ilə bütün hallarda səmimi rabitə qurmağı bacarmalıdır, amma hansı üsullarla? Birincisi budur ki, siz gözləməyin, addım atın. Yəni qərarə gəlmək lazımdır ki, əksər halda hər iki tərəf gözləyir əslində və həqiqətdə. Yəni o gözləyir ki, xanım addım atsın, sən gözləyirsən ki, bəy addım atsın. Burada artıq düşünmək lazım deyil ki, günah kimdədir, nədədir və yaxud heç günah da yoxdur. Sadəcə bu ailə söhbət etməyən ailədir. Söhbət etmirlər, bir-birlərində xəbərləri olmur. Bu izləndə lazımdır ki, isti münasibət qurulsun. Bu yerdə istər qadın, istər kişi gözləməməlidir ki, qarşı tərəf addım atsın. Əsasən də bizim işimiz qadınlarladır və qadınlara üsulları öyrədirik ki, ə, vasitə oluruq belə deyək, ə, addım atmağı öyrənsinlər. Yəni qürurlarını hansı ki, din buyurur ki, öz həyat yoldaşının qarşısında qadın yaxşı qadın təvazökar olur, təkəbbürlü olmur. O yersiz qürurlarını sındırsınlar lazım deyil danışmaq, gülmək, ə, amma söhbət etməyi bacarsınız. Hər halda. Birinci siz ə, addım atın və şərait yaradın. Bu birinci qayda. İkinci qayda budur ki, ə, çalışın baş həm işlər görəsiz. Məsələn, ə, arada indi söhbət etmək istəyirsiniz, amma bilmirsiz və yaxud addım atmak istəyirsiniz yoldaşınıza qarşı, bilmirsiz necə addım atasınız. Bəylər adətən belədir ki, normal şəkildə danışılsa və xanım normal danışığa diqqət yetirsə və yerini bilsə ki, harda necə addım atmaq lazımdır, dəvət təklifi dəvət edirlər. Yəni hətta əgər bəydirsə izləyici, bilmək istəyirsə ki, necə rabitə qursun, məsələn, bahəm işlər görmək, necə bahəmişlər alış-veriş. Məsələn, xanım öz həyat yoldaşına deyə bilər və yaxud bəy də deyə bilər ki, öz həyat yoldaşına gedək evə lazımlı şeyləri alaq dükanə gedək, evə lazımlı şeyləri bərabər alaq. Çağırsınlar ki, ümumən alış-verişi də bahəm etsinlər. Bu özü bir münasibət qurmaq üçün şərait yaradır ki, danışıq olsun arada və bahəm bir iş görsünlər. Və yaxud da belə deyək ki, evdə ümumilikdə hansısa bir işi görmək lazımdır, bahəm görməyə dəvət etsinlər o işi. Digər nöqtə budur ki, yoldaşınızdan işlərinizdə kömək isteyin. Əsasən də xanımlara aidddir. Hətta bəylər də istifadə edə bilərlər bu texnologiyadan. Hətta ola bilsin ki, ehtiyacı yoxdur bu şəxsin. Həyat yoldaşına desin ki, mənə məsələn bu işdə gəl, kömək et. Və hətta burada məsələn müxtəlif üsullardan da istifadə etmək olar ki, bu xanımların istedadına bağlıdır, insanların istedadına bağlıdır. Ba hətta mətbəxdə belə hər hansı bir işdə kömək istəməyə olar. Ə, nə isə qaldırmaqda, pərdə asmaqda, nə bilin müxtəlif şeylərdə ə, ev işlərində həyat yoldaşından kömək istəmək mümkündür. Və bu özü səbəb olur ki, iki şəxs bir-biri ilə səmimi danışsın, başa həm bir iş görsünlər. Ə, və ə, Elə mövzular seçmək lazımdır ki, söhbət edəndə söhbət etmək lazımdır əvval. Söhbətə şərait yaratmaq lazımdır. Elə mövzular seçmək lazımdır ki, qarşı tərəfində marağını cəlb eləsin. Onun da marağında olan bir şey olsun. Yəni auditən danışıqlarda müştərək bir şeyləri ə, danışmaq lazımdır. Hətta müştərək bir yanları yoxdusa da belə sanki məsləhət ağırmış kimi, yəni kömək istəyirmiş kimi yanaşmaq olar qarşı tərəfə ki, sən olsan məsələn bu yerdə necə davranarsan, nəyin əməliyəm bu yerdə filan məsləhət kimi. Digər nöqtə budur ki, özünü saxta ya gün arzında olan işlər barəsində danışın. Hansısa bir macəraları ki, gün ərzində başınıza gəlib, evin içində hətta, hansısa bir hadisə ki, çölə gedəndə baş verib. Bu şeyləri məsələn müzakirə etmək, danışmaq, əlbəttə sözsüz ki, şəri qayda-qanuna əməl etməklə bəzən kimisə müzakirəyə qoyurlar xanımlar gəlib başqa xanımdan danışırlar. Onun məsələn görünüşündən hətta danışırlar. Bu kimi şeylərdən lazım deyil danışmaq. Və yaxud qeybətə şərait yaratmaq lazım deyil ki, bu özü ailədə münasibəti, yəni ailənin bərəkətini sanki qaçırır. Və insan özünün gördüyü işlərdən danışa bilər. Evdə nə işlər görür, uşaqlar necə bu gün davranıb. Bunlardan müştərək şeylərdir bunlar. Bunlardan danışa bilər gün ərzində və qarşı tərəfin gördüyü işlər barəsində tərif demək, onu tərifləmək. Hətta bir işdən danışır və yox danışmır. Ailədə bizə məsələn, kömək etmişik bir yerdə süfrəni toplamağa kömək edib. Tərifləmək, Hı -hı. mövzu açılanda fürsət olan kimi qarşı tərəfi tərifləmək söhbət yaratmağa şərait yaradır. Hətta söhbət etməyi sevməyən bəylər belə onun işini məsələn, təqdiri edəndə, onun işini tərifləyəndə danışmağa can atılır sevinci hissi yaşayırlar. Və ə, belə deyək ki, ə, hansısa işlər barəsindəki gün arzında məsələn görüşməyib iki şəxs ə, onun haqqında, işləri haqqında sual vermək. Bu cür yox ki, məsələn, xəfiyə kimi nəyindəmsən, mənə tez hamısını bildirməlisən. Günün necə keçib, məsələn, işlərin necə idi, bu kimi şeylərə ə, diqqət yetirmək və soruşmaq, ə, maraqlanmaq. Ha günün necə keçməsi barəsində sual verəndə sözsüz ki qarşı tərəfdə danışacaq. Pis hadisə olubsa danışacaq, siz ona dəstək olacaqsınız. Yaxşı hadisə olub ki baham məsələn olubsa, baham gülüb danışacaqsınız, müzakirə edəcəksiniz. Bu özü şərait yaradır. Və digər bir məsələ budur ki, ümumiyyətlə əsasən də qadınlar öz həyat yoldaşlarına görə onun himayəsinə onun yanında olmasına, arxasında olmasına belə deyək ki, ehtiyac duyduğunu bildirməsi özü şərait yaradır ki, səmimi münasibət yaransın. Arada yaxşı rabitə qurulsun və söhbət yaransın. Və uşaqlarla bahəm. Əgər övlad varsa ailədə oğullarla bahəm məsələn hansısa bir proqramlar qurmaq olar ki, müştərək ə, işlər görülsün, bahəm harasa gedilsin, məsələn və ya xod ailə daxilində bahəm meyvə yeməyə dəvət, bahəm çay içməyə. Belə olmasın ki, məsələn, xanım özü ist istəyir, gəlir, içir, təklif eləmir qarşı tərəfə. Hər bir ailənın ümumiyyətlə daxilində müəyyən meyvə saatı olmalıdır, müəyyən çay içmə saatı olmalıdır ki, ailə toplansın, bahəm deyib gülüb məsələn, söhbət etsinlər, danışsınlar, hər bir şey barədə məsləhətləşməyə çalışsınlar ki, hansı məsələn işləri görmək olar, ailənin inkişafı üçün. Bundan əlavə ümumən gözəl üsullardan biri budur ki, xanımlar üçün bu ən gözəl üsullardan biridir. Səmimi münasibət qurmaq üçün insan həftənin günlərini bölsün neçə hissiyə ki, ailə üzvləri neçə nəfərdirsə, hər günü bir şəxsə, məsələn, müəyyən etsin ki, bu gün məsələn evin bəyinin Ə, eşkinə filan xörəyi hazırlayacam. Soruşursan ki, o şəxs hansı xörəyi istirsə, sözsüz ki, bizim yəni maddi məvacibimizə uyğun, evimizdə olan, məsələn, ərzaqlara uyğun qidalardan gedir, xörəylərdən gedir söhbət. Bu səmimi və gözəl abu-hava yaradır. Yəni necə sual yaranacaq necə xanımlar da. Birincisi evin bəyinə eşkinə. Məsələn, bu gün uşaqlara da deyirsən ucadan ki, atanın eşkinə məsələn filan xörəyi hazırlayacağam və yaxud da belə deyək ki, uşaqların hər birinə ayrı bir gün ayırırsan ki, bu həm qidalanmada bir nəzm intizam yaradır, həm də ki, məsələn, əgər övladlarımız belə tərbiyə alırlar ki, əgər övladımız bu gün məsələn öz sevdiyi xörəyi yeyirsə, sabahda atanın eşkinə sevmədiyi şeyi də yeyir. Yəni meyli olmayan şeyi də yeyir. Həm öyrənir ki, digərlərinə xatirdə bəzi yerdə qidaya önəm vermək lazımdır. Ancaq mən deyən yox, ailə üzvlərinin də yedi şeyləri, məsələn, yemək lazımdır onun xatırına. Həm bundan əlavə sevmədiyi şeyi bucır yedizdirir bəzən uşaqlara. Hətta bəylərinin özünə də belə dünən əgər mənim sevdiyim şey idisə, bu gün məsələn qardaşımın sevdiyi bir xörəy idi. Bu usuldan istifadə etmək ailədə çox isti bir münasibətə səbəb olur və gözəl bir adət-ənənə yaranır evin daxilində. Həm də bizim sanki proqramımız olur. Qarşı tərəflə yəni məsləhətləşmək lazımdır. Bəzən xanımlar məsələn diqqət yetirmir, heç soruşmurlar ki, məsələn, evdə kim nə istəyir ancaq özü bildiyi öz zövqünə uyğun. Amma hədislərdə gəlib ki, mömin şəxslər həmişə öz ailəsinin meylinə uyğun xörə yiməyə çalışalır. Bu bu düzdür ki, bəylərə aid olunur və çox halda, əksər halda, çünki bəy evdə istədiyini tələb edə bilər əksər halda. Amma xanım da əgər bu şeyə riayət etsə, övlad da buna riayət etsə və bəy də buna riayət etsə, həmişə bir-birinə qarşı fədakarlıq hissi yaranacaq. Yenə yəni, həm də qarşı tərəfi düşünmək hissi yaranacaq. Hı -hı. Bu ailədə bu kimi istedadlardan və məharətlərdən istifadə etmək çox lazımlıdır. Hı -hı. Ümumən Zeynəb xanım qərarı almışıq və çalışırıq ki, tamaşaçıların istəklərinə uyğun, çünki tamaşaçılar şərhlərdə də yazırlar, müxtəlif vasitələrlə ya sizə, ya bizə məsələn ə, xəbər göndərirlər ki, məhs bizə artıq, yəni yolunu göstərsinlər. Ə, tək hadis yox, tək ayə yox. Ə, yolunu göstərsinlər ki, mən necə bu işi görüm, necə düzgün addım atım. Bunlar hamısı elə bir ə, məsələlərdir ki, yəni istər Qərbdə, istər ə, yəni müsəlmanlar arasında, əgər bu nöqtələrə riayət olunarsa ki, Qərbdə daha çox buna riayət edirlər hal-hazırda təəssüflər olsun. Ə, yəni ə, daha çox ailədə səmimiyyət və mehribançılıq baş verir və insanların bir-birinə qarşı isti münasibəti yaranır. Məs bu üsullardan istifadə edə bilərlər və daha çox artırmaq olar bu üsulları, amma heç vaxt susqunluğa və ə, məsafə yaranmasına şərait yaratmaq olmaz. Çünki bu ailə mühitində, ailə mühitində nə qədər isti və mehriban olarsa və səmimi ortam olarsa, uşaqlar da sağlam böyüyər, qadın da çox gözəl işlərində müvəffəq olar, həm ev işində, həm ictimai işlərində Eyni zamanda bəy də çox enerjili şəkildə işinin başına gedər və ailəsinin qayğılarına qala bilər. Bəli, təşəkkür edirik. Siz ə, çox sağ olun. Qədərli verişimiz sonu yetdi. İnşallah gələn verişimizdə ə, yeni mövzui ilə və yaxud ki bu ə, digər nöqtələrə toxunarıq, danışarıq inşallah. inşallah.